Bismillahir-Rahmanir-Rahim. Sual olunur ki, övladlarımız bəzən dini göstərişlərə, namaza xüsusilə səhlənkər yalışırlar. Bir halda ki, valideyn özü namaz əhlidir. Bunu necə həll etmək olar? Bu bir problemdir bir çox dindar ailələrin sualıdır. Cavaba gəlincə çoxlu burada söhbətlər var. Ümummətlə övladın tərbiyəsi barəsində istər Qurani-Kərimdə, hədislərimizdə, indi müasir psixologiyada çoxlu danışılıb bu barədə kitablar yazılıb. Qısa olaraq, təbii ki, qısa əgər istəsək cavablandırmaq. Qısa demək olar ki, diqqət etmək lazımdır ki, tərbiyə ümummətlə tədrici bir prosesdir. Tərbiyə, yəni bir şeyi yetişdirmək onu hazırlamaq onu əmələ gətirmək insan təbiətdə də nə isə yetişməyinə diqqət etdikdə adam görür ki, hər bir şey tədrici olaraq yetişir. Deyər bağban tələsər amma armud vaxtında yetişər. Su 100 dərəcə selsidə qaynayır, söz yox. Biz məsələn deyək ki, 2 dənə qəfədandır, qoymuşuq biz onu birin ocağın üzərinə. Altından ona istilik verilir. Birincinin altında istilik yoxdur, heç bir hərarət ona verilmir. Baxıram ki, o ikinə istilik verilir. Onda zahiri bir dəyişiklik yoxdur. O biri ilə heç bir fərqi yoxdur. Aşağı dərəcələrdə ha, 30 dərəcə, 50 dərəcə, ta yuxarı 90 dərəcə zahirdə və üzdə dəyişiklik görünmür. Amma 100 dərəcə selsiya çatanda artıq başlayır qaynamağa. Hətta 99-da da bu proses baş vermir. 99-da da baxanda təqribən adi görünür. O biri su içir. Onun altında heç bir istilik və hərarət yoxdur. O onunla zahirən fərqi görünmür. Amma burada 1 dərəcədən sonra qaynama prosesi başlayır. Təbii idi ki, 1 dərəcə deyil onu qaynadan. Onun arxasında 99 dərəcə var. Əks təqdirdə başqa bir suya da bir dərəcə istilik verilsə, biz görəcəyik ki, qaynamadı axı o. Ona görə birinci müqəddimə olaraq deyəcəyim nöqtə budur ki, tərbiyəyə diqqət etmək lazımdır ki, tərbiyə dəfii proses deyil. Yəni bir gecəyə baş versin, bir söhbətlə həll olsun. Bir söhbət, bir mövzə insanda təsir qoya bilər, söz yox, bu düzdür. Amma tərbiyə amili yetişməkdir. Bu tədrici bir prosesdir. Ona diqqət etmək lazımdır. İkinci nöqtə bundan ibarətdir ki, tərbiyə prosesində deməkdən və danışmaqdan, söhbət etməkdən daha çox görüb götürmək daha çox təsirə malikdir. Yəni övladlara biri var gündə qoyasan uşağı, adam öz qarşısına 1 saat onu dannasın, o izə iləsin, nəbən övüt, nəsihət versin. Bir də var, bunların heç biri olmasın. Amma uşaq doğrudan əxlağı, ədəbi, o qeyrəti, o mərdanlığı, məsələn, öz anasından həyəni, atasından o kişiliyi doğrudan görsün. Eee, bir böyük ustadlardan birinə sual elədilər ki, siz Nəcəftə oxuyanda orada əxlaq dərsləri keçirilirdi? Deyildik ki, o bizdə əxlaq dərsləri yox idi, amma əxlaqi adamlar var idi. Yəni bir dənə alim var idi ki, əxlaqi bir şəxsiyyətdir. Adam ona baxanda onunla ünsiyyət, onun nəfəsinin təsiri, yəni onun danışmağı, oturuşu, duruşu, insanlar arasında rəftarı özü bir dənə əxlaq dərsi idi. Lazım deyildi ki, məsəl nəsə öyrət, nəsihat versin. Bu da ikinci nöqtədir ki, buna da hörmətli valideynlər diqqət etməlidirlər. 2 dənə mən məsələ demək istəyirəm. biri budur ki, insanın özünün əməli. Bu iki müqəddimənin nəzarı alaraq İnsanın özünün əməli. Validen əgər doğrudan övladının məsələn namaz ehli olmağını, yalan danışan olmasın, dürüst uşaq olsun olmağını istəyirsə, birinci növbədə özü onu əməl etməlidir. Biz bəzən özümüzün necə deyirlər, çata bilmədiyimiz arzuları uşaqlarımızın barəsində gerçəkləşməsini istəyirik. Məsələn fərz edəyək mən uşaqlıqda arzum bu idi ki, jurnalist olaım. İndi ola bilməmişəm. İndi istəyirəm ki, uşağım mütləq jurnalist olsun. Bu düzgün düşüncə deyil axı. Uşağın istedadı, uşağın özünün istəyi, indiki hazırki şərait. Bunlar fərqlidir də. Mən istəyirəm ki, övladım ruhani olsun. Mən istəyirəm ki, övladım həkim olsun. Ana ata həkimdir. Övladın da həkim görmək istəyir. Söz yox, təşviq etməyin eybi yoxdur. Adam təşviq eləsin, yönəltsin, istiqamət versin, amma sonda bunları zorla və məcburi olaraq sanki öz istəyini övlada təhmil etmək bunlar tərbiyə prosesində və tərbiyə cərəyanı yanında bunların yeri yoxdur da. İslam tərbiyə metodunda bunların yeri yoxdur. Adamın özü gərək əməl eləsin birinci növbədə. İndi deyirəm ki, mən namaz qılıram da. Düzdür, biz namaz qəlirik, amma adətən bizim özümüzdə də namaza səhlənkarlığı var. Namazın özünə səhlənkarlığı var. O səhlənkarlığı övladda təsir qoyur. Məsələn, deyək ki, indi Süb namazına oyanmaq bəzən ağırdır da. Bir çoxlarımız Süb namazına. Uşaq da onu görür. Düşünür ki, "Dördən əgər namaz bu qədər əhəmiyyətlidirsə, elə özü mənə deyir, amma heç özü namaza oyanmır. Amma başqa şeylərə çox əhəmiyyət verir." Övladə adam öyrət nəsihat verir ki, abala namaz qıl, belə, filan, nə bilim, Allah görür, günahdır, cəhənnəm, cənnət. Bunları deyir və bunları övlad da eşidir. Amma sora baxır ki, bu dediklərinə validən özü nə qədə iman gətirib? Özü nə qədə inanır? Baxır ki, məsələn, həssas zamanlarda deyək ki, birdən hüzur düşdü, toy oldu, belə zamanlarda evə qonaq gəldi, məsələn, çox qonaqlıq var və nə isə məsəl mühüm bir hadisə qabağa çıxdı. Həmin zamanlarda valideyn namazı görsən qəzaya verir. Diqqət eləmə, yadından çıxır. Övlada o təsiri qoyur. 1000 dənə möizədən daha çox təsir qoyur. Amma görəndə ki, yox, valideyn özü də doğrudan buna ciddi əhəmiyyət verir. Qətən əməlin insanın başqaları üçün, insanın özü və başqaları üçün, xüsusilə ailə üzvləri va necə deyirlər övlad üzərində təsiri var. Demək, birinci görəcəyimiz iş, mən ümumi danışıram da, təbii ki, hər bir insan, hər bir valideyn, hər bir övladın da öz xarakteri, öz psixoloji durumu, onlar fərqlidir, o incəliklər fərqlidir. Onu gərək adam özü görə onla danışaq. Amma ümumi hamı üçün gərəkli olan, əgər məsləhətləri eşitmək istəsək, alimlərimizin buyurduğu budur ki, birinci gərə insan özü əməl eləsin. <coughs> İkincisi budur ki, bəzən görünür ki, valideyin özü əməl əhlidir. Özü əməl əhlidir. Amma onunla belə yenə övlad görsən ki, əmələ meyli yoxdur. Valideyin doğrudan namaza əhəmiyyətlidir, namazın ən həssas durumlarda belə qəzaya vermir, diqqət edir. Amma baxsan ki, övlad namaz qılan deyil. Yaxud da ki, namaza çox səhlənkardır. Gələ hər dəfə valideyin ona təzəkkür versin, xatırlatsın ki, balə namazın qəzaya gedir, namazın vaxtıdır və s. İkinci səbəb nə ola bilər? İkinci səbəb budur ki, bəzən biz əməl ehliyik, yaxşı əməlimiz var, namaz filan, məsələn, oruc, namaz. Amma yaxşı əxlaqımız yoxdur. Diqqət edin. Bəzən görürsən ki, bir dənə atadı, elə bütün namazlarını gedir məsciddə cemaat namazı ilə qılır. Amma evə gələndə çox bir dənə kobud əxlaq sahibidir öz həyat yoldaşı ilə, övladı ilə. Bəzi valideynlər deyirlər ha bu sözü içə ata məsələn evə girəndə adam sandeşiə axtarır e, girməyə. Xulasa evə girəndə evə bir e, onun o qaranlığı çökür, zülmət çökür, qanqaraçılıq yaradır. Mənasız şeylər üzərində çobut e, rəftar eləyir. Hətta namazın özünə belə çobutcasına, nalayiq ifadələrlə bəzən çox insanı o bir şeydən sərçindirən bir şəkildə insana əmr edir ki, gedin namaz qılın. Bu da mühüm amillərdən biridir. Yəni övlad görür ki, valideyn kumelduasından çıxıb gəlib, amma gəlir evdə kobudluq eləyir. Övlad indi ya dilinlə ya da indi qəlbində deyəcək, atacan. Bir dənə namaz ki, sənin özünü islah eləmiyib, sən özünü düzəltmiyib, mənə belə bir namaz lazım deyil. Bu çox mühümdür. Əxlaq özü çox mühümdür. Peyğəmbərə də Allah təala buyurur ki, "Əgər sən in kunta qariydal qalb lamfaddu min hulik agar çöbüt əxlaq sahibi olsaydın cəmat sənin ətrafından dağılardı peyğəmbər və imamlar fəlsəfi əqli dəlillərdən daha çox əxlaqla insanları cazib ediblər və mənəviyyatın belə bir gücü var doğrudan nə qədər insanlar var ki əxlaqla biz bir dəfə tədqiqat aparırdıq bu əhləbeyt məzhəbinə başqa məzhəblərdən və hətta başqa dinlərdən keçənlər ki var, onlar barəsində onlar nə səbəbdən məsələn Əhləbeyt məzhəbin qəbul elədilər. Bir çoxunda görmüşdük ki, dua amilinə nəticəsindədir. Bir çox əqli kəlami argumentlərin, fəlsəfi dəlillərin deyil. Doğrudan adam məsələn dua, qəlbi vasitəsi ilə və ya xud imamlarla, məsə imamlarla ünsiyyət nəticəsində xoş rəftar nəticəsində bizim nə qədər dastanlarımız var, hekayələrimiz var. İndi əgər mən zehnimdə hal-hazırda 10, 15, 20-yə yaxın bu cür hekayə var. Əgər desəm vaxt çox uzanar, istəmaram ona deyəm. Amma birin məsələn deyirəm, biri gəldi İmam Vaqir əleyhissəlamə dedi ki, Əntə Bəqər. Vəqər bəqərə surəsi də var da Qurani-Kərimdə o heyvanın adıdır, inəyə deyirlər. Davud bəy də istəmir də məddəniyə gətirəm. Amma o dedi. Baqir sözü ilə bir hərfi cəhətdən oxşarlığı var da Bəqər, Baqir. Həzət his kefin pozmadan buyurdu ki, "Ana Baqir. Mən Bəqər deyiləm, mən Baqirəm." O adam da başladı başqa çobut sözlərdən istifadə etməyə. Çox belə nalayiq sözlər yavaş-yavaş da şiddət verdi sözünə və ağbədiə elədi axırda. Gəldi dedi ki, "Sən həmin o aşpaz qadının övladı değilsə təhkramiz deyirdi bu sözü. Yəni ki, qadın ki yemək bişirəndi. Həzrət buyurdu ki, "Vaqeh hirfatuha" və onun peşəsidir. Aşpaz olmaq ayıb deyil ki. Mən zahirən İmam Vaqir alayhissalamun anası məsələn deyək ki, bu hədisə əsasən bu rivayətə aşpaz yemək bişirən imiş. Həzrət buyurdu ki, bu onun peşəsidir və biraz da ağbədiə elədi, dedi ki, sən e, hərizə qadının, məsələn, indi istəmirəm o ifadəni deyəm, e, övladı deyilsə, da burada da o, Sümeyə dirənən yerdi da, doğrudan. Orda həzzət buyurdu ki, əgər dediklərin düzdürsə, Allah onun təqsiratından keçsin. Yox, əgər dediklərin yanlışdırsa, Allah sənin təqsiratından keçsin bu düşdüyü imamın ayaqları altında dedi Allahu ya'lamu heyfa yec'aluru risalate Allah bilir də kimi imam qərar verməlidir. Doğrudan bir dənə bu əxlaqi, rəftar onu tamaman döndərdi və onun əqidəsində dönüş yarandı, yarattı. Belə bizim nümunələrimiz istər alimlərimizin həyatında, istər ondan da yuxarı imamlar və peyğəmbərimizin həyatında olduqca çoxdur və böyük təsiri var. Əxlaq dəhşətdir, mənəviyyət dəhşətdir, daşı əridir. Necə ola bilər ki, insanın öz övladına təsir qoymasın? İnsan əxlağı da yolu bundan ibarətdir ki, hər nə qədər insan Allahla ünsiyyət, mənəviyyat, dualar, doğrudan Allahı sevdikcə insan yaradılış aləminə də Allahın ayə və nişanası gözü ilə görür. Beləliklə insan özünün istədiyi bir şeylər çəvar, ona mənsub olanları da istəyir də. Adam bir nəfərdən xoşu gələndə ona mənsub olan, onun qohumları, övladı, nə bilim yaxınları Hətta onun elə evi, kərpicci belə bunun üçün şirin olur. Onun göndərdiyi hədiyyə çünki ona mənsubdur. Allahı insan sevəndə Allah bəndələrində sevəcək. Övladı da Allahın hədiyyəsi gözüylə görəcək. Küllü aləmi sevəcək və Allahın ayə və nişanası gözüylə beləliklə əxlaq insan üçün adilləşəcək. Bu da ikinci xüsusiyyətdir ki, əgər bu olsa, düzgün metod ilə, düzgün yolu ilə bu təsirə malikdir. Birdən məsələn bəzən ruhaniələr söhbət eləyirlər, hey övlada deməyəsən, gəl qulağa as, bu sənə aidd də ha. Belə deməyəsən. Belə dedikcə dayda onu uzaqlaşdırırsan. Hətta o ruhaniyə qarşı da nifrət yaradırsan o uşağın qəlbində. Dolayı yollarla istifadə eləyəsən, o o özü hiss etmədən müxtəlif dolayı yollarla onu elə insanların mühitində qərar verəsən ki, o mühit istər istəməz ona dolayısı ilə təsir göstəririsən. Məsələn, əgər deyək ki, indiki dövrümüzdə onun dostlarının, dost-tanışlarının çox təsiri var. Kimlərindən oturub durur, onun böyük təsiri var. Elə əlaqə yaradasan ki, o nabab və xoşa gəlməz, düzgün ailədə tərbiyə olmayan uşaqlarla oturub durmasın, onun təsiri var. Bu kimi əgər insan indi əlbəttə internetdəki müasir dövrümüzdə var, ona da bir, demirəm, tamamilə aradan alasan və internetə məhdudiyyət yaradasan, internetə, televiziya kanallarına bunu demirəm. Amma bir kontrol lazımdır. Elə baş başdı başına olmasın. Təbii ki, uşağa bunlar mənfi təsir göstərir də. İnternetin yaxşı cəhətləri olduğu kimi, televiziya kanallarının çox təəssüflər olsun ki, pis cəhətləri də var. Yolu bundan ibarətdir ki, alternativlə doldurasan. Çünki insan və xüsusilə də uşaq nə iləsə məşğul olmaq istəyir, təbii idi əgər e, onun o məşğulliyyətini əlindən alsan, o pis nəticə verə bilər. Yolu budur ki, yaxşı verilişlər, yaxşı seriallar, yaxşı kanallar, yaxşı dostlar, yaxşı nə bilim qruplar filanlar, ondan o qədər və eyni zamanda fiziki işlər, idman filan, bunların da çox təsiri var. O qədər doldurasan elimlə filanla, eyni zamanda əyləncə ilə, halal əyləncələrlə, halal istirahət, halal əyləncə ilə o boşluğu doldursun. Əks tərəfdə insan istər istəməz günaha doğru gedəcək. Elə bütöböylər də belədir. İns psixoloqlar deyirlər ki, insanın zehni heç vaxt boş qalmır. Heç vaxt boş qalmır. O zehni sənəcər yaxşı əməllərlə, gözəl düşüncələrlə, fikirlərlə, məşğuliyyətlə indi istər iqtisadi olsun, istər elmi, mənəvi, əgər doldursan heç, doldurmasan şeytan onu dolduracaq. Və İnsanın günaha səbəb olan amillərdən biri bekarçılıqdır. Bekar olanda adam bekardır. Hey, insana şeytan hücum edir. Amma işlə ilə məşğul olan adamın ümumiyyətlə günah etməyə heç vaxtı olmur. O qədər başı qarışır ki, bir işə. Növbəti və sonda deyəcəyim, necə deyirlər, söhbət budur ki, biraz istirdim 10 dəqiqədə olsun, biraz da artıq oldu. O da bundan ibarətdir ki, bəzən valideynin heç günahı yoxdur. Valideyin gözəl əməl sahibidir, valideyin gözəl əxlaq sahibidir. Bu bizim peyğəmbərlərimizin də həyatında olub. Məsələn Nuh peyğəmbərin. Peyğəmbərin ki heç bir səhlənkarlığı yox idi. Bəzən valideynin heç bir günahı yoxdur və heç bir səhlənkarlığı yoxdur, amma övladı belə olur. Bu da xülasə bəzən belə olur. Bunu da Allahın imtahanı kimi qəbul etmək lazımdır ki, hər halda hər bir Allahın işində bir dənə Xeyr və Allahdan istəyirəm ki Allah Taala inşallah övladı olmayanlara əmel-i salih övlad versin və övladlarımızı da inşallah Allah Taala gözəl İslam tərbiyəsi ilə tərbiyələndirsin. Bizə də o tövfiqatı versin ki övladlarımızı yaxşı tərbiyələndirə bilək. Və salamun aleykum və rahmetullah.